aşırılam artıq dərəcədəm. Kasıb adamım mən. Zülümlə qazanmışam. Çətin fəhləçiliklə qazanmışam. Bizə kömək edin ki, haqqımızı alaq. Ya texnikamızı, ya da pulumuzu geri alaq. Masallı rayonu Köçəkli kənd sakini Kərim Ovrabil ötən il kənd təsərrüfatı texnikasını leasing yolu ilə almaq istəyib. Bununla bağlı bütün sənədlərlə birlikdə lazım olan məbləği versə də hələ də texnikanı ala bilməyib. Şikayətçi məhkəməyə də müraciət etdiyini bildirir. Ancaq o hələ də nə texnikanı, nə də verdiyi pulu ala bilmədiyini iddia edir. Mən Kərimov Rabil Əliyaroğlu, Masallı rayon Köçəkli kənd sakini. Bu videonu çəkməkdə məqsədim odur ki, ötən ilin 25-2020-ci il tarixdə İNVİS leasingə müraciət etdim. Kənd təsərrüfat texnikasından bağlı. Müraciətimizə də baxdılar. Lakin sənədləşmə gedəndən sonra hər bir şey çəkdərdi əlimdə. Texnikamı mən ala bilmirəm. Nə pulumu ala bilmirəm, nə texnikamı. Xahiş edirəm adəti qurumlardan bizə kömək edəsiniz. Məhkəməyə də müraciət etdim. Son bir ayda 2 dəfə məhkəmə olub. Məhkəməyə qarşı tərəfdən heç bir şəxs gəlməyib. Mən Masallı rayonundan Bakı şəhəri Nərmanov rayon məhkəməsinə gedmişəm. Amma onlar Bakıdan Nərmanov rayon məhkəməsinə gəlməyiblər. Xahiş edirəm artıq dərəcədən. Kasıb adamım mən. Zülümlə qazanmışam, çətin fəhləçiliklə qazanmışam. Bizə kömək edin ki, haqqımızı alaq, ya texnikamızı, ya da pulumuzu geri alaq. Xahiş edirəm sizdən artıq dərəcədə. Bununla bağlı bizə kömək edəsiniz. Mən başqa müavinət heç nə istəmirəm. Halalca haqqımı istəyirəm. Bütün aidiyyəti qurumlara, prezidentə, Mehriban xanıma buradan səslənirəm. Xahiş edirəm. Bizə kömək edin. Belə haqsızlığa qoymayın, insanlara yol versinlər. Mən başqa şey istəmirəm. Haqqımı istəyirəm. Mən övladlarımın boğazından kəsib buradan Bakı şəhərinə gedə bilirəm Nərmanov rayon məhkəməsinə, amma onlar Bakıdan ora 5 addımlıq yolu gələ bilmirlər. Niyə belə haqsızlıq edirlər? Mənim texnikamı verə bilmirlərsə pulumu qaytarsınlar, versinlər. Texnikamı verə bilirlərsə texnikanı versinlər. Hər ikisinə razıyam. Amma lakin heç birisi verilmir. Niyə belə iş olur? Bank bağlanıb mənim ona nə aidiyyətim var? Mən halalca pulumu istəyirəm. Vermişəm pulumu, ya pulumu verin, ya da texnikamı qaytarın verin. Bununla bağlı bizə kömək edin. Xahiş edirəm sizdən artıq dərəcədə.